Salam, hər vaxtınız xeyir. Bu gün Xədicə xanımın ad günüdür. Məndən Hello Kitty tortu istəyib. Onun üçün hazırlamışam. Tort hazırdır. İndi bu şəkilləri tortun üzərinə düzəcəm. Belə hazırdır. Yığdım şəkilləri də. Dayan Xədicə, xoşuna gəldi? Hə, saxla, saxla. Biraz da muncuq əlavə eləyim. Dəymə, dəymə. Çevir. Bəsdir. Bu qədər bəsdir. Çox tökməyim muncuq. Belə tortu hazır. İndi isə yeməklərin hazırlayım. Üç bacı dolması eləyəcəm. Bir də belə göstərim. Xədicənin ad günü dekoru. Tortu ilə bir yerdə. Uşaqlarla üfürdük, bəzədik. Yeməklərim də hazır. İndi bunları qoyacağam sobaya. Aşı karasını pişirmişəm. Bunları hələlik qoyum da. İndi birazdan taxacağam. Qoyam pişsin. Aparım. Neyniyim? Bunları da indi stolun üstə qoyacağam. Ona görə buradadır. Gedək. Buranı hazırlayım indi də. Gülü götürüm, klonkanı götürəcəm, süfrə sərəm. Bunları da götürüm. Bunlar 1 yaşından qalıb Xədicənin adı idi bütöv. Bəzi hərflər xarab olmuşdu. Ona görə təkcə X hərfini elə vurdum, bəsdir dedim. Belə, bunları da yığışdırım. Qabları belə İradə xanımla köməkli düzdük. Gətirim sokları, salatı qoyum. Barədir, Xədiş. Kim aldı? Tapskanı geyin də. Valla Xədicə, bir şey ararsan falan. Sağ ol, nənəsi. Evet, taşların içine. Nə deyərlər Xədiş? Böyük kız olsun balam. Sağ ol, nənəsi. Olsun, xeyirli övlad olsun. Çox sağ ol. Allah bəxtini gözəl eləsin. Anne ben şey aradım. Nə alasan? Tamam. Nə? Nə? Tamam. Dondurma. Geyin, tapskanı da geyin. Hə, nə qəşəngdir. Ama bana Bu günləri bura cəmləşməyimizin səbəbi bugün şəzərəmizin ən xırdası, son beşiyi ben çok Xədicə balamızın doğum günü 4 yaşının olmasıdır. İndiyə kimi hələ ki ailədə ümumiyyətcə gedişat hələ ki yaxşıdır, bizi qane eləyir. Elə ümidimiz var ki, inanırıq ki, özü də bundan sonraki günlərimizdə bir-birindən yaxşı, xoş keçəcəkdir. Bax, belə mehribançılıqla həmişə yığışacağıq. Belə bir-birimizin şad gününü, xoş gününü bax, belə mehribançılıqla keçirəcəyik. Bugün Xədicənin 4 yaş tamam olur. Allah Taala'dan ilk növbədə ona can sağlığı arzulayırıq. Və sonraki günlərinin bir-birindən xoş, bir-birindən gözəl keçməsini. Xədicə özü biraz belə şən, belə erkək adam, uşaqdır. Elə bilirəm ki, gələcək həyatında onun bu hərəkəti onun gələcək gözəl günlər keçirməsinə, belə yaxşı, belə distansiyalar qalxmasına onun köməyi olacaqdır. Biri, uşaq həmişə baş çıxardır harda olsa. Gələcəyi də yaxşı olur. Belə olması elə bilirəm yaxşı. Və arzu eləyək ki, gələcəyi belə xoşbəxt olsun, ailəsini, valideynlərini, eləcə də onu istəyənləri, ümumiyyətcə bizim bütün belə şəcərəmizi sevindirsin. Və ona baxaq, belə onun gözəl günlərinə baxaq, belə sevinək. 4 yaşın mübarək olsun Xədicə. Amin. Dayan da, hə düz. Gel. Ver çatsın. Xalı kənsi. Xalı kənsi. Buradan da boşaltmayın. Yavaş tut. Əlini tut. Hə. Bunları çıxardısan. Ya mübarek. Ya mübarek. Hələ bizəni çox qurtaramır. Hə, doyacaq. Doydu. Sən də. Sən də. İndi də Zeynəb versin. Niloş. Yox, bu bunu. Heç nə olmaz. Gəl.